Bu test nümunesinde biz bomba hikayesiyle Nurettin hikayesini Elif Venn diyagramla mukayese edeceğiz. Madde nezər salaq, əsərin baş kahramanı şöhrətpərəst insandır. Bomba əsərinin baş kahramanı Kərbəlayı Zal şöhrətpərəst insan deyil, o 25 ildir qulluq eləyirdi dövlətə. Əslində bir neçə ildən sonra pensiyaya çıxacaqdı, onu gözləyirdi. Əsərin baş kahramanı yalnız şahsi mənafeyini düşünsə belə şöhrətpərəst obraz deyil, ona görə biri yanlışdır. İki, hadisələr gözlənilməz sonluqla bitir. Bomba novelladır. Orada əslində əsərin adına baxanda söhbət burada hər bir istifadə olunan bombadan gedəcəyini düşünürük, amma əslində o bomba qarpızdır və hadisələrin gözlənilməz sonluqla bitən hikayənin övrünə də biz novella deyirik. İki, Haqq verdiyim, yəni bombası novelladır, ona görə iki doğru cavab olacaqdır. Əsərin aid olduğu janr həyata əks etdirmə baxımından təsviri təhkiyədir. Hər ikisi bunların hekayədir, yəni epik növə aid olan janrda epik növdə də təsviri təhkiyə əsas olduğu üçün 3 doğrudur. 4. Əsər 20-ci əsrin əvvəllərində qələmə alınıbdır. Həm bomba əsəri, həm də Nurəddin əsəri 20-ci əsrin əvvəllərində qələmə alındığı üçün 4. Əslində Wehler diaqramının orta xanasına getməlidir. Əsərdə yalnız şəxsi mənafeyini düşünən obraza rast gəlinir. Nurəddin əsərində həm də bomba əsərində şəxsi mənafeyini düşünən obrazlar olduğu üçün 5 də Wehler diaqramının orta xanasına getməlidir. Ona görə 4 də 5 də yanlış olacaqdır. Testimizdə bizdən doğru cavabı istədiyi üçün testin doğru cavabı 2, 3 olacaq.